Əziz kanal izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərində satışa çıxmış yeni bir həyət evi təqdim edirik. 3 otaqdan ibarətdir. Maşın girən həyəti var. Tam et döşənib. Yerdən 1 metr kürsülü tikilib. Hadvalı qurudur. Xırdalanın hündür ərazisidir. Nəmişlik olmayan bir yerdir. Kupçalıdır. Ev haqqında sizə məlumat verim. Suyu, qazı, işığı daimidir. Kanalizasiyası var. Gördüyünüz qonaq otağıdır. Evdə yaşayış olub, satışla əlaqədar. Hal-hazırda boşdur. Alan adam dərhal köçüb yaşaya bilər. Burada yataq otağımız. Otaqların girişi hamısı dəhlizə açılır. Sanitar qovşağımız kombi xətti çəkilib. Burada uşaq otağımız yerləşir. Və nəhayət mətbəx. Qiymət 58 min manat əsasda çıxıb. Orijinal 3 otaqlı həyət evi maşın girən həyətlə. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.